Xoş gördük hər birinizə, əziz dostlar. Salamlayıram sizi, Azərbaycan TV yenidən efirdədir. Və bugün də çox maraqlı bir siyasi mövzumuz var müzakirə üçün. Gündəm də həddən artıq gərgindir, müzakirə olunası məsələlər çoxdur. Amma bu dəfə də hər kəsin diqqəti mərkəzində olan bir məsələ haqqında danışmaq istəyirəm. Bildiyiniz kimi, bir müddət öncə Almaniyada Münhen Təhlükəsizlik Konferansında Azərbaycan Prezidenti İlham Əliyev Ermənistanın baş naziri Nikol Paşinyana sözün həqiqi mənasında siyasi və tarixi dərs keçdi. Əlbəttə ki, bu panel müzakirələri istər Azərbaycanda, istərsə də dünyada çox maraqla qarşılandı. Eləcə də politoloqlar, siyasi şərhçilər, analitiklər tərəfindən yüksək dəyərləndirildi. Xüsusilə də Azərbaycan dövlətinin diplomatik qələbəsi kimi qələmə verildi. Azərbaycan ictimaiyyəti əlbəttə ki, bu hadisəyə sevindi, çünki ilk dəfə idi ki, Ermənistanın dövlət rəhbəri tərəfindən Dağlıq Qarabağ Azərbaycan ərazisidir ifadəsi işlədildi. Caucasian Bureau decided to Karabakh to be a part of Azerbaijan, Armenia, I'm sorry. Düzdür, o sonradan üzr istəyib səhvini düzəltsə də, bu bir növ etiraf idi ki, ermənilər artıq qəbul edirlər ki, Qarabağ Azərbaycanındır və Azərbaycanın tərkib hissəsidir. Bundan əvvəl də belə olub, bundan sonra da belə olacaq. Amma çox təəssüflər olsun ki, Azərbaycanda Azərbaycanın bu diplomatik qələbəsinə ləkə gətirəcək şəxslər də tapıldılar. Amma elə yeri gəlmişkən, onu da deməliyəm ki, Azərbaycanda dövlətimizin və xalqımızın maraqlarına, uğurlarına kölgə salmağa çalışan, ləkə vuru gətirməyə, qara yaxmağa çalışan bir qrup fəaliyyət göstərir ki, bu qrupun başında da hər kəsin bildiyi kimi Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli dayanır. Elə Əli Kərimli bu dəfə də fürsəti əldən vermədi. Sevin Osmanqızının kanalında, YouTube kanalında canlı efirə çıxdı və birbaşa olaraq Azərbaycan dövlətini və xalqının əleyhinə fikirləşdirdi. Siz təsəvvür edin ki, elə canlı efirin başlanğıcından, elə ilk sualdanca Əli Kərimli özünü Paşinyanın mətbuat xidmətinin rəhbəri kimi apardı. Sanki Paşinyan Prezident İlham Əliyevlə debatda deyə bilmədiyi fikirləri Əli Kərimliyə dedirdi. Əli Kərimli Azərbaycan ordusunu aşağılayırdı. Güya Azərbaycan ordusunun vaxtı keçmiş yararsız silahlarla silahlandığını, gücsüz olduğunu, döyüş qabiliyyətinin olmadığını göstərməyə çalışırdı və bütün bunların fonunda isə Ermənistan ordusunun nə qədər güclü olduğunu, müasir silahlara malik olduğunu göstərir və bir eyforiya formalaşdırmağa cəhd göstərirdi. Ermənistan özünə görə, öz miqyasına görə, əhalisinin sayına görə, bu şəraitinə görə inkişaf edir. Ermənistan hərbi imkanlarını xeyli artırıb. Ölkənin iqtisadi vəziyyətinin pisləşməsi, daxildə siyasi vəziyyətin gərginləşməsi, hərbi sənaye baxımından Rusiyadan asılılıq. Sizcə bunun adı nədir, əziz dostlar? Bu, Roma papasından artıq katolik olmaq kimi bir şey deyilmi? Yəni, ermənidən artıq erməniçilik etmək yalnız bundan ibarət ola bilərdi. Əli Kərimli bunu da elədi. Təsəvvür edin ki, canlı efir zamanı Əli Kərimli trolları Paşinyanı, Ermənistanı o qədər tərifləyirlər ki, sanki onlar Ermənistanda yaşayırlar və Azərbaycana qarşı mübarizə aparırlar. Hər fürsət düşəndə Azərbaycan xalqının və dövlətinin maraqlarına zərbə vurmağa çalışan bu Əli Kərimli eyni zamanda mikro inqilabların banisi kimi Paşinyana sanki itaət edir və Ermənistanı bir demokratik ölkə kimi də qələmə verməyə çalışır. Əli Kərimliyə sual vermək lazımdır ki, bəs 2008-ci ildə, 2012-ci ildə, ondan sonraki illərdə müxalifətçilərin, mitikçilərin öldürüldüyü, güllələndiyi, həbsə atıldığı ölkə Ermənistan deyilmi? Necə olar ki, Ermənistan demokratik ölkədir, amma Əli Kərimli təbirincə desək, Azərbaycan bir həbsxana dövlətidir. Əgər Azərbaycan həbsxana dövlətidirsə, sən Azərbaycanda yaşaya-yaşaya necə canlı efirdə ağzına gələni danışa bilirsən? Ermənistanı tərifləyirsən, Azərbaycanı alçaldırsan, xüsusilə də Azərbaycan ordusunu alçaldırsan, Azərbaycan ordusuna ləkə gətirirsən. Azərbaycan dövləti sən dediyin kimi həbsxana bir dövləti olsaydı, sən çoxdan həbsxanada olmalıydın. Sən çoxdan boyunduruq altında olmalıydın. Amma göründüyü kimi sən bir müxalifət lideri kimi, təbii ki, özün-özü bu cür sayırsan,
Oturursan, canlı efirlərdə ağzına gələn danışırsan, Facebookda lazım olmayan ifadələr işlədirsən, insanları mənfi tonda, negativ ruhda yükləyirsən, insanları itayətsizliyə, hakimiyyətə qarşı çıxmağa çağırırsan, amma bütün bunların müqabilində sənə toxunulmur. Çünki Azərbaycan demokratik ölkədir. Ermənistanı bu qədər tərifləməklə görünür Əli Kərimli Paşinyandan Ermənistanın ali ordenlərini, rütbələrini almaq niyyətindədir. Amma səmimi etiraf edeyim ki, sözün həqiqi mənasında bugün Əli Kərimli Ermənistan dövləti qarşısındakı xidmətlərinə görə ən azından o dövlətin mükafatlarına layiqdir. Elə Əli Kərimli də, onun müavinləri də, bütün cəbhəçilər də, olan həmin trollar da Ermənistan tərəfindən təltif olunmağa layiqdirlər. Çünki onlar sırf Ermənistanın maraqlarına işləyən qrupdurlar. Onlar Azərbaycan dövlətinə və xalqına qarşı düşmən olan bir qruplardırlar. Onlar Azərbaycanın uğuruna deyil, Ermənistanın uğuruna sevinirlər. Onlar Azərbaycanı ləkələyib, Ermənistanı tərifləyirlər. İndi siz özünüz düşünün, əziz dostlar. Bu nə mövqeydir? Azərbaycandakı müxalifət partiyalarının birinin rəhbəri, onun üzvləri Azərbaycanın maraqları naminə çıxış etmirlər, düşmən mövqeyindən çıxış edirlərsə, düşmən ölkəni tərifləyirlərsə, bunun adı nədir sizcə? Bunun adı düşmənçilik deyilmi? Biz baxırıq başqa-başqa ölkələrə, orada ümumilli məsələlərdən müxalifət iqtidarla bir yerdə dayanır. İqtidardan daha çox işləyir ki, bu ümumilli məsələdir, bu xalqın məsələsidir, bu dövlətin məsələsidir. Amma Əli Kərimli və cəhbəçilər tamamilə əksini olaraq Ermənistanın tərəfindədirlər. Baxın, erməni bizim düşmənimiz ola bilərmi? Ola bilməz. Niyə olmasın? Həssi deyim. Mənim, Mənim düşmənimdir, çünki mənim iki əmimi kəsmişlər. Mən bütün hallarda millətlərə bu kütləvi belə deyək, mənfi münasibətin əleyhinəyəm. Mən ümumiyyətlə o siyasətin əleyhinəyəm ki, biz erməniləri həmişə hər vaxt özümüzə düşmən kimi təqdim edəməliyik. Bəlkə də bütün bunlardan çıxış edə demək olar ki, sabahları müharibə başlasa, bu cəhətçilər, bu Əli Kərimlinin başçılıq etdiyi dəstələr Dağlıq Qarabağda düşmənlərə qarşı deyil, silahı birbaşa Azərbaycan hakimiyyətinə, Azərbaycan xalqına, Azərbaycan dövlətinə qarşı çevrələr. Necə ki, Əli Kərimlinin ardıcıl tərəfdarlarından olan Vidadi İskəndərli demişdi. Vicdanıma and olsun, ermənilər bizə nə ziyan vurub ki? Vicdanıma and olsun, mən Fransa bir günləri müharibə başlasa, Fransa ordusunun sıravi əskəri olmağa hazıram. Amma İlham Əliyev Qarabağ müharibəsi elan etsə, mən əlimdə avtomat Qarabağ tərəfə yox, İlhamı birinci üstünə gedərəm. Gördüyünüz kimi dostlar, Əli Kərimli sanki Azərbaycanda Ermənistanın bir lobbicisidir, Ermənistan dövlətinin nümayəndəsidir, hətta Paşinyanın mətbuat xidmətinin rəhbəridir. O özünü bu cür aparmaqla cəmiyyətə hansı mesajı verir, bunu da bir balaca düşünməliyik və Əli Kərimliyə layiq olduğu qiyməti və cavabı verməliyik. Sağ olun dostlar, hələlik.